Bel və qərələrin protruziyası son zamanlar geniş yayılmış bir xəstəlikdir. Və insanlarda yerli ağrılar, əzələ zəifliyi, ayaqlarda və əzələlərdə keyimə hissi ilə müşahidə olunur. Bel fəqrələrinin protruziyası vaxtında müalicə olunmadıqda fəqrələrin degenerativ xəstəliyi ağırlaşıb, fəqrəsi disk yırtığına səbəb ola bilir. Fəqrəsi disk yırtığı isə əməliyyata aparıb çıxaracaq bir xəstəlikdir. Bel fəqrələrinin protruziyasının müalicəsində istifadə olunan ağrı kəsicilər, hormonal preparatlar zədələməni daha da artıra bilir və fəsadlar şiddətlənə bilər. Bel fəqrələrinin protruziyasının müalicəsində istifadə olunan müasir və effektiv müalicə üsulu osteopatiya və proloterapiya ilə bel fəqrələrinin protruziyası kökündən müalicə olunur və nəticədə insanlar sağlamlığına tez bir zamanda qayıdır.